Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Ermənistanda Rusiyanın ikinci hərbi bazasının yaradılması təklif edilib. Yeniyavaz.com Interfax istinadən xəbər verir ki, bu təkliflə Ermənistan müxalifətinin liderlərindən parlaq Ermənistan partiyasının rəhbəri Edmon Marukyan çıxış edib. O, Respublikanın cənubundakı Sünik bölgəsi ərazisində ikinci bir Rusiya hərbi bazasının yaradılmasının vacibliyini vurğulayıb. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Cənub-qərb sərhədlərimizə çıxmaqla Ermənistanın sərhədyanı yaşayış məntəqələrinə gedən yollar və ərazilər də nəzarətimiz altında olacaq. Bu sözləri redaktor az hərbi ekspert Nazim Bayram deyib. O, dövlət sərhədinin Sızınaq və Şunluq qəsəbələrindən keçdiyini bildirib. Birincisi, Görüstan Sızınaqa Vorotandan keçən qısa yolun bir hissəsi bizim ərazimizdən keçdiyindən sərhədçilərimiz tərəfindən nəzarətə alınıb. Həmin yol cənubla sərhəd 200 nəfər əhalisi olan Şunluq kəndindən keçir. Şunluqdan daha cənubda 700 nəfər əhalisi olan Zeybə kəndinə də gediş-gəliş Azərbaycan sərhəd postlarından keçir. İkincisi, Görüstan Qafana Tatevdən keçən yolun Sızınaq yaxınlığında 3 kilometr sahəsi də sərhədimizlə paralel 100 metr məsafədən keçir. Həmin sərhəd sahəsindən Qafan Hava Limanına qədər məsafə 200 metrdir. Qafandan daha cənubda yerləşən Çakatrenə və Şikoxa gedən yolun təxminən 2 kilometr hissəsi Azərbaycanın ərazisi ilə keçir. Ermənilərin 2010 il statistik rəqəmlərinə görə bu kəndlərin hər birində 130-180 adam yaşayır. Yolu sərhəd postumuzdan keçən daha bir kəndə Şişkertdə 342 nəfər qeydə alınıb. Dövlət Təhlükəsizliyi Xidmətinin Şuşa rayon idarəsinin yeni inzibati binasının təntənəli açılışı olub. Yeniyavaz Komitetixanın saytına istinadən xəbər verir ki, tədbirdə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General-Polkovnik Əli Naxiyev, xidmətin kollegiya üzvləri, Şuşa rinin əməkdaşları, digər hüquq mühafizə orqanlarının və ərazi üzrə əvvəzonun yüksək rütbəli zabitləri iştirak edib. Əvvəlcə binanın qarşısında 1993-cü ildə düşmən işğalı nəticəsində 3 yaşında ikən ailəsi ilə birlikdə Şuşa şəhərini tərk etməyə məcbur qalmış, hazırda DTX-də xidmət edən leytenant Bəylərov dövlət bayrağını qaldırıb. Dövlət himni səsləndirilib. Tədbir iştirakçıları Azərbaycan Respublikasının hüquq mühafizə siyasətinin Dağlıq Qarabağ ərazisində uğurla həyata keçirilməsinin növbəti təcəssümü olaraq DTX Şuşarinin müasir üslubda təmir edilmiş yeni inzibati binasının otaqları və əməliyyatçıların iş şəraiti ilə tanış olub. DTX-nin kollegiya üzvlərinin və Şuşarinin rəhbərliyinin iştirakı ilə keçirilmiş xidməti müşavirədə çıxış edən General-Polkovnik Əli Nağiyev bildirmişdi ki, Ulu Öndər Heydər Əliyevin siyasi xəttinin layiqli davamçısı möhtərəm Prezident İlham Əliyevin müdrik rəhbərliyi ilə müstəqil Azərbaycan bütün sahələrdə durmadan inkişaf edir, günbəgün daha da qüdrətlənir. Bunun parlaq nümunəsi kimi 44 günlük vətən müharibəsində Ali Baş Komandanın müzəffər sərkərdəliyi altında xalqın və dövlətin sarsılmaz birliyi nəticəsində rəşadətli ordumuz torpaqlarımızı düşmən işğalından azad etmiş, Azərbaycanın çox əsrlik tarixinin və hərbi uğurlarının yeni şanlı və şərəfli səhifələrini yazıb. Dövlətimizin başçısı tərəfindən hüquq mühafizə orqanlarının inkişafına daim diqqət göstərildiyini vurğulayan General-Polkovnik Əli Naxiyev, DTX Şuşarının yeni inzibati binasının istifadəyə verilməsinin də məhz bu qayğının variz göstəricisi olduğunu qeyd etmişdi. DTX-nin rəisi əməkdaşları məsuliyyətli, eyni zamanda böyük etimad olaraq Şuşa şəhərində öz xidmətlərini daha səmərəli və peşəkar təşkil etmələri üçün yaradılan yüksək şəraitə, eləcə də müasir maddi-texniki təminata və təchizata görə Ali Baş Komandan İlham Əliyevə minnətdarlığını bildirmişdi. Xidməti müşavirədə DTX Şuşanın şəxsi heyəti qarşısında konkret vəzifələr qoyulub. General-Polkovnik Əli Nağiyev Şuşarinin əməkdaşlarına bu əlamətdar hadisə münasibəti ilə bir daha təbrik etmiş və uğurlar arzulayıb. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Şuşa qarnizonunda xidmət edən hərbi qulluqçular ilə görüşüb, onlara DTX-nin bayram sovqatları təqdim edilmişdi. Sonra tədbir iştirakçıları Şuşa şəhərində qulluq keçən hərbiçilər üçün DTX-nin Mədəniyyət Mərkəzi tərəfindən məşhur Cıdı düzündə 30 ildən sonra ilk dəfə təşkil olunmuş konsert proqramına tamaşa ediblər.
Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin qətiyyəti Müzəffər Azərbaycan Ordusunun şücaəti nəticəsində torpaqlarımız işğaldan azad olundu, Azərbaycan Vətən Müharibəsində böyük zəfər qazandı. 44 günlük müharibədə tarix yazan rəşadətli ordumuz, qəhrəman əskər və zabitlərimiz Azərbaycanın haqq mübarizəsində sarsılmazlığını, qələbə əzmini hər meydanında yüksək döyüş məharətini bütün dünya nümayiş etdirdi. Yeni Yavaz.com xəbər verir ki, Vətən müharibəsi iştirakçıları arasında İqtisadiyyat Nazirliyinin əməkdaşları da var. Onlardan bir qrupu Sumqayıt Kimya Sənaye Parkının mütəxəssisi Nəsibov Asif Səfəralı oğlu. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin əməkdaşları Bağırov Cavid Malik oğlu, Qafarlı Sərxan Qüdrət oğlu, Abbasov Rəşad Barat oğlu. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin əməkdaşı Tağıyev Olxan Arif oğlu, Təmiz Şəhər ASİC-nin əməkdaşları Abbasov Musa Zirəddin oğlu, Dəmirli İlməddin Mübariz oğlu, Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamları ilə döyüşdə şücaətlərinə görə fərqləndikləri üçün cəsur döyüşçü. İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin digər əməkdaşı Aliyev Nemətdin Sədrəddin oğlu isə döyüşdə fərqlənməyə görə medalları ilə təltif olunublar. Vətən müharibəsində tarixi qələbənin əldə edilməsində misilsiz fədakarlıq göstərən, ölkəmizin ərazi bütövlüyü yolunda canından keçən, qəhrəman şəhidlərimizin əziz xatirəsi qədir bilən Azərbaycan xalqı tərəfindən dərin ehtiramla yad edilir. Onların ailə üzvləri dövlətin diqqət və qayğısı ilə əhatə olunur. Şəhidlər bizim sahib çıxacağımız ən dəyərlilərimizdir. Onlar bizim qürurumuz, fəxrimiz, güvənc yerimiz, hamımızın, bütün millətimizin başucalığıdır. Şəhid valideynləri də həmişə istəyirlər ki, onların övladları unudulmasın, yad edilsin, xatirələrdə əbədi yaşasınlar. Qəhrəman Atik Aris oğlu İbrahimovla nəinki valideynləri, bütün tanıyanlar, qohum-qonşu, iş yoldaşları, dostları qürur duyduqlarını deyirlər. Yeni Yavaz.com xəbər verir ki, Mingəçevirdə Əliyev prospektində şəhidin yaşadığı binanın divarına valideynləri tərəfindən hazırladılaraq vurulmuş xatirə lövhəsinin açılışı olub. Xatirə lövhənin açılışında şəhidin valideynləri, dostları, iş yoldaşları, qohum-qonşuları iştirak ediblər. Açılış mərasimindən öncə şəhidin ruhuna dualar oxunub, sonra şəhidin iş yoldaşları adından Mərkəzi Aran Reçisinin həmkarlarının sədri Müsrət Quliyev, qonşular, dostları çıxış edərək şəhid haqqında xoş ürək sözlərini deyiblər. Qeyd edək ki, işğalçı Ermənistanın cəbhəyanı rayonlarda və qoşunların təmas xəttinə yaxın ərazilərdə yaşayan dinc əhalimizi hədəf seçməsinə cavab olaraq, sentyabrın 27-sindən etibarən Azərbaycan ordusunun başladığı qətiyyətli əksəmli əməliyyatlarına Atik İbrahimov könüllü kimi qatılıb və düşmənə qanut durub. Cəbrayıl Suqovuşan Ağdərə Talış uğrunda gedən döyüşlərdə iştirak edib. O, oktyabr ayının 16-sında şəhid olub. Atik İbrahimov ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunub. Esmira Hidayətova, Mingəçevir. Düşmənin bir neçə texnikasını və canlı qüvvəsini məhv edərkən 6 güllə yarası almasına baxmayaraq 5 saat düşmənə qarşı döyüşən Qazi Elnur Fəqani oğlu Cəfərovdan danışacaq. Xüsusi təyinatlı qüvvələrin baş çavuşu Cəfərov Cəbrayıl Kəlbəcər və Füzuli istiqamətlərində gedən ağır döyüşlərdə iştirak edib. Elnur Cəfərov orta məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb. Xidmətini başa vurduqdan sonra yenidən orduya qayıdıb və müddətdən artıq hərbi qulluqçu kimi xidmətini davam etdirib. Vətən müharibəsi başlayanda xüsusi təyinatlı qüvvələrdə bütün çətin tapşırıqların öhdəsindən gəlir və istihkamçı kimi böyük şücaət göstərir. Füzuli rayonunun işğaldan azad edilməsinin ardınca Elnurun da içərisində olduğu qrup Cəbrayıla göndərilir. Cəbrayıl istiqamətində düşmənin hiləsi ilə üzləşən Elnurun da içərisində olduğu qrup pusuya düşür. Elnur 6 güllə və bir neçə qəlpə yarası alsa da düşmənə qarşı rəşadətlə döyüşür. Pusuya düşən hərbiçilərimizin sayı erməni terrorçularından az olsa da düşmənə qarşı 5 saat ağır döyüşdən sonra erməni döyüşçülərinin hərbi texniki vasitələri və canlı qüvvəsi məhv edilir. Elnur isə döyüş yoldaşlarının köməyi ilə təhlükəsiz yerə köçürülərək əməliyyat edilib.
Elnurun qardaşı Ceyhun da müddətdən artıq hərbi qulluqçu kimi ordu sıralarında xidmət edir və hər ikisi 44 günlük zəfər döyüşündə şücaət göstərib. Elnurun yaralanması xəbərini eşidən ailəsi isə onun yolunu həsrətlə gözləyir və sağ-salamat qayıtmasını arzuluyorlar. Elnur və Ceyhun qardaşları kimi yüzlərlə iki doğularımızın canı və qanı bahasına ərazi bütövlüyümüzün təmin edilməsi və işğal altında olan torpaqlarımızın azad olunması uğrunda vətən müharibəsində qələbə qazandı. Bu yolda canından keçən bütün şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa diləyirik. Report az.